Səni kimdir sevən bica, gərən fil. Sənə mən aşiqi şeyda, gərən fil. Səni gülşən əra aşıqda gördüm, yəqin bildim tutub sevda, gərən fil. Belə pəjmürdə hal ilə durubsan, belə pəjmürdə hal ilə durubsan. Düşər güllər əra qovğa, gərən fil. Diri hakim vəfasızdır bu gülşən, gedər bu tələt-i ziba, gərən fil. Üzündən pərdi-i nazın kənar et, üzündən pərdi-i nazın kənar et. Unutma aşiqi, haşa, gərən fil.